Həmişov Tahir Məmiyoğlu, Məlikşəhrin kənd sakiniyəm. Mənim iki övladım ağır vəziyyətdə xəstədir. Hərbidə 2005-ci ildə hərbidən gələndən Həmişov Elmədin Tahir oğlu. Ayaqları çürüyüb gedir. Hətta prezident aparatına da yazmışam. Oradan göndərilə çağırdı Cəlilabada, Cəlilabad rayon icra hakimiyyətinə. İcra hakimiyyəti məni qəbul eləmiş. Getmişəm dəfələrlə qəbul şöbəsinə, Əlövsət müəllim var orada. Şöbəyə yazmayıb, bıraxmayıb məni icranın başçının qəbuluna. Sonra Mehriban xanımın qəbul şöbəsində olmuşam. Ərizələrimi vermişəm. Oradan göndərilər Cəlilabada. Neçə dəfələrlə telegrama vermişəm, hörmətli prezidentimizə. Lakin mənə heç bir hələ cavab yoxdur, köməkliyi yoxdur. Evim üstümə üçün, kümədə yaşayıram. Nə yolum var, nə güzəyir. Balada yerə balçıq gələn kimi xəstələri məcbur olacaq 150 metrə dalımda asfalta daş yola, asfalt deyir daş yola çıxartmağa məcburiyyət qarşısına qalıram. Hörmətli prezidentimə və hörmətli Azərbaycanın xanımı Mehriban xanıma təslim olub sizə xahiş edirəm. Deputatımız da ki, öz balamızdır. Layiqincə yerinə yetirilərdə hər şey canla başla onun qulluğunda hal. Möhtərəm cənab prezidentin apardığı siyasət verdiyi dəstilxəbinə bütün problemlər öz əlini tapacaq. Gec tez öz əlini tapacaq və sizin hər birinizdən də xahiş edirəm. Problem inkişaf etmiş bütün ölkələrdə var. Gəlin problemləri təxribat xarakterliyə həll etməyə çalışmayalım. Çünki sivil yolla, mirlə, qanun çərçivəsində bütün problemi həll olacaqmış. Qeyd olunduğu kimi bu seçkilər başqa cür ola bilməz. Çünki möhtərəm cənab prezidentin atdığı addımdır. Növbədən kənar ona görədir. Bu seçkilər şəxsən onun öz nəzarəti altında olacaq. Kim, bəli, ola bilər, hansısa bir qurum deyər ki, bizim öz namizədimiz var, biz onu seçəcək. Buna işinə inanmıyor. Bu etmiş məmurlar, istər rəhbər olsun, istər rəhbərin köməkçisi olsun, hamısı ölkə prezidentini dediyin əleyhinə çıxanlar, ölkə prezidentini xəyanət etmiş insanlardır. Ona görə də gəlin birləşəyin, sıx birləşəyin, cənab prezidentin ətrafında dayanın və layiqli namizədə səs verəyin. Hər birinizə təşəkkür edirəm, çox sağ olun. Allah sizə razı olsun. Allah sizə razı olsun. Yani üzr istəyirəm. Səfərov Məhməd Şəmlov. Səfərov Məhməd. Deyin ki, bəli. Deyin, nə danışacaqsınız? Deyin. Mənim o övladım... Adınızı, familiyiniz kimsiniz? Səfərov Məhməd Şəmlov olur. Bax, hamı kəndi. Mənim övladım 1916-cı ildə avtovari ilə avari edib. 2016-cı ildə. Avtovariya nə var idi, iki nəfər rəhmət edir. Ona 9 iş veriblər, 3-5 ay yatırır. Mümkünsə mən özüm də kəsib oğlanam. Böyük ailənin sahibiyəm. Özüm də heç bir yerdə işləyə bilmirəm. Ondan yüksək təzyiqlə, o həyəcanlanmış ama bu vaxtdan 200-dən yuxarı təzyiqlə gəzirəm. Xahiş edirəm, mümkünsə mənə köməli göstərəsiniz. Sizin bu... Mən Bayxanlı kənd sakiniyəm. Eyni zamanda Bayxanlı kənd orta məktəbində riyaziyyat müəllimi işləyirəm. Bizim ərazimizdə çoxlu çətinliklər var. Ən böyük çətinlik, ən başlıca çətinlik kəndə qaz xəttinin gəlməməsidir. Qaz xətti kəndimizdən 10-15 kilometr aralıda dayanıb. Orasan gəlib qonşu kəndə. Bizə gəlib çatmayıb. Bununla bağlı prezident aparatına, Mehriban xanıma, rayon icra hakiminə, deməli, məktublar göndərilib, 200 nəfərinin imzası ilə məktublar göndərilib. Yəni, o qaz xətti bizim kəndə gəlməlidir. Məsələn, deyirlər ki, ölkədə 97% deməli qazlaşdırma getmişdir. Biz bütün işləri görüləndə o 3%-in içində qalırıq, 5%-in içində qalırıq. Əgər islahat 90% gedibsə, torpaq islahatı biz 5%-in içində qalırıq. Qaz çəkilibsə 97%, çəkilməyibsə 3%, o 3%-in içində qalmışıq. Haqlısın. Deməli, bu kənd tam geri qalıb. İndi ən başlıca şərait qazın bizim kəndə verilməsi üçün şərait yaradılmalıdır. Yəni, bu lazımdır. Mən müəlliməm özüm. Qışda bir otaq qızdıra bilirik. Mənim bu dərs keyfiyyətimə təsir edir. Bir otaqda mən gündəlik materialı hazırlaşa bilmirəm, uşaqları test tapşırıları hazırlaya bilmirəm, proqramı vaxtında yerinə yetirə bilmirəm. Böyük çətinliklər var kənddə. Yəni, bu işlərin qaydasında getməsi üçün hökmən bir ikinci otağı qızdırmalıyım ki, orada oturum, müstəqil şəkildə işimi görüm. Yəni, kətdə ən böyük problemlərdən biri qazın olmamasıdır. Xahiş edirəm, indi bu barədə necəsə tədbir görmək, ondan sonra bu işlərin görülməsinə bizə nə köməklik edə biləcəksə, bunu edin. Sizə əmin eləyirəm, Haqqın Sədası qəzeti, Molla Nəsrəddin jurnalı əməkdaşı və Səda TV rəhbəri olaraq sizin bu danışığınızı media aləmində qaldıracam, ölkə prezidentinə məktublar göndərəcəm, əlimdən gələni eləyəcəm. Mən də sizə inanıram ki, həm deputatımıza inanıram,
deputatımızın özü də bizim tərəfdən haqqın səsi olacaq. Siz özü deyilə haqqın səsi doğrudan da olacaqsınız və bizim səsimizi Azərbaycana çatdıracaqsınız. Ölkə ərazisinə çatdıracaqsınız. Çox sağ olun, əmin olun. Biz bunu əlimizdən gələn eləyəcəyik. Sağ olun. Elnur deputatlığa namizədliyim verir. İllərlə yığılıb qalmış problemlərimizin həsrəti çözüləcək. Belə xəyal elədik. Vallahi mən belə xəyal eləyəm. Buraya cəm olan insanların hamısına bir ümidlə gəliblər. Hamısı bir ümidlə gəliblər ki, inşallah hamısı da Elnuru dəstəkləyəcək. Elnur'a səs verəcək. İnşallah belə xəyal eləyəm seçiləcək. Çünki prezidentin yəni gənclərə böyük ehtiramlar, gəncləri dəstəkləyir. İnşallah biz də bu dəstəkdən istifadə edəcəyik. Seçəcək öz namı.